Karşıda sonsuz yollar, önce vatan torpağı. Bu bir sessiz savaşın yenilmezlik sınağı. Karşıda sonsuz yollar, önce vatan torpağı. Bu bir sessiz savaşın yenilmezlik sınağı. Taley vatan taleyi, yazı vətən yazısı. Tale vətən taleyi, yazı vətən yazısı. Yollar, yollar, yağmurlu yollar, şanlı yollar, uğurlu yollar. Yollar, yollar, yağmurlu yollar, şanlı yollar, uğurlu yollar. Əlimiz Quran üstə, candan öncə vətəndir. Son anda, son nəfəsdə, sinə ona sipərdir. Əlimiz Quran üstə, candan öncə vətəndir. Son anda, son nəfəsdə, sinə ona sipərdir. Sinə vətən sinəsi, kəlmə vətən kəlməsi. Sinə vətən sinəsi, kəlmə vətən kəlməsi. Yollar, yollar, yağmurlu yollar, şanlı yollar, uğurlu yollar. Yollar, yollar, yağmurlu yollar, şanlı yollar, uğurlu yollar. Rayon şəhidi Elmədin Mustafayevin anasıyam. Bir qızım, bir oğlum var. Oğlum da, yoldaşım da 92-ci ildə döyüşlərdə iştirak edibdi. Mən oğluma çox çətinliklə baxıb böyütmüşəm. Yoldaşım təhlil olub. Yəni, məktəb binasında böyütmüşəm. Amma bugünkü gündə oğlumla fəxr edirəm. Çünki oğlum vətənpərvər böyüyüb. Oğlum 2019-cu ilin iyun ayının 5-də əskərə yola düşdü, əskərliyə getdi. 2020-ci ildə də 27 sentyabrda başlayan döyüşlərə qatıldı, həmin döyüşlərdə oktyabrın 10-u şəhid oldu. Yəni oğlum çox yaxşı uşaq idi, onun haqqında çox şeylər danışa bilərəm. Oğlum şəhid olma xəbərini, bizə yaralı xəbəri verirdi oğlumun. Amma bir ana olaraq ürəyimə dalmışdı ki, mənim oğlum şəhid olub. Hiss eləyirdim şəhid olduğunu. İşte oğlumu gətirdilər. Oğlum tabutda gəldi. Dəfn olundu. Çox ağır bir şeydi. Heç bir ata-anaya arzu eləmərəm ki, oğlunun tez yaşda bu dünyadan köçməsini. Düz oğlum tez getdi bu dünyada, amma şərəfli bir ölümdür. Şərəfli bir yolu seçdi. Mən oğlumla fəxr edirəm. Oğlum... Necə deməyəm? Çox yaxşı uşaq idi, çox tərbiyəli uşaq idi. Həmişə deyirdi ki, ana, mən ad qoyacam qədər də. Yəni, belə ad qoyasıymış. Amma o idmana gedirdim, elə fikirləşirdim, niyə elə bir ad qoyar. Yəni, oğlumla, yenə deyirəm, oğlumla fəxr edirəm. Yaxşı ki, mən Elmədin Mustafayevin anasıyam. Necə uşaq olub? Sizinlə bax, şəhid olmamışdan da bax, sizinlə danışıb. Çox, çox danışmışıq. Evi şəhid olmamışam bir gün qabaq, 9-u oktyabr günü, axşam üstü zəng elədi, danışdıq. Mən qonşu deydim, mənə zəhv vurdu.
Dedim oğul necəsən? Ona produkt göndermişdi. Onu götürdün mü? Dedi ki ana. Ona baktım yoxdur. Yani çok sağ ol. Ana dedi. Dedi ki mama ağlama ha. Bak mən döyüşdə deyiləm. Döyüşdə oğlu döyüşdə olduğunu demədi. Dedi ki görsən nə qədər şəhidlərimiz var. Dedim oğul özü qoru. Dedi ki ana Allah her şey Allah'ın qismətidir. Son danışıq oldu. Ana mən səni yenə yığacağam dedi. O son danışıq oldu. Səhərsi günündə 12:45-də şəhidlik zirvəsinə ucalıb. Yani mən yuxuda oğlumu 3 gün qabaqcadan görmüşdüm elə bir şey əlin sinəsinə qoyub mənə ana mən sən mənə ana karıfka göndərmişim produkt göndərdiyin ki mən buramdan vurublar elə bir söz işlətdi. Özü dənizin içindən sudan və suyun içindən çıxıb gördüm gəlir qucaqlamaq istəyirdim istədi mən dedim qucaqlama oğul ayrılıqdır. Həmin o əlin qoyduğu yerdən də elə bir yuxuda deyə 3 gün keçdi aradan həmin yerindən də. Qalpə yara salmışdı oğlum, şəhidlik zirvəsinə ucalıb. Sevdiyi xanımları mı? Əskər getməmişdən bəli var idi, sevdiyi xanım var idi. Amma elə bir gəlirlər, məzuniyyətə gəlmişdi. Məzuniyyətə gəlində qızla mənim yanımda danışdı, dedim oğul. Qızla vidalaşır kimi danışırdı. İnşallah o xoşbəxt edəsin. Qızın bunu atdığı səs edələ mən qulaq astım. Dedi ki, mən bilmirəm da yanım, amma əskərlik deyən bəzi səbəblər var. Qızla havallaşırdılar. Qız sevdiyi qız var idi. Havallaşdı getdi qızla da. Hələ gedəndən 3 ay sonra da şəhid oldu. Amma burada bir bizdə bir yaşlı bir insan var. O mənə dedi ki, o əskər getməmişdən qabaq. Dedi ki, mən qəhrəman olacağım. Deyibmiş elə. Amma mən o sözü heç vaxt yəni heç yerdə demək işlətmək də istəmirəm. Deyib ki, mən getəcəm, şəhid olacağım, gələcəm. Şəhidlik böyük bir şeydir. Deyib. Amma mən heç deməmişim oğlumun ağzından. Heç vaxt elə bir kəlmə. Çünki çox böyük arzuları var idi oğlumun. Mən ana gələcəm, ev tikəcəm sənə. Bazı da köçər biz gedərik. Bakıda yaşayarıq, işləyərik, özümüzün evi olar. Çünki evimiz yox idi. Nə deyim başqa? Sevdiyə xanımı görmüşdünüz? Bəli, mən tanıyırdım həmin qızı. İndi ailə qurub Sevdiyə xanımı? Xəbərim heç yoxdur o qızdan. Çünki oğlumla bir dalaşdı getdi da yani ki alınmadı dedi getdi ondan sonra da yani mən şey ama o eşitmişəm ki oğlumun məzarında olubdu. Eşitdim ki oğlumun məzarına gedib. Yani mən bir gün orada getdim. Fərqli bir qarantil gördüm. Fərqli bir rəhli. Mən dedim ki yoldaşıma bu qarantili sən almışsan da yoxsa mənə dedilər ki oradan bir qız gəlmişdi başında qara yaylıqdan ağladı elmədin məzarında qoydu getdi. Yəqin ki həmin qız imiş ama mən çox istəyərdim o qız gəlib məni də görsün. Amma şərəfli bir yol seçdi oğlum. Çox vətənpərvər idi. Onun səhifəsinə baxırıq orada mübariz barədə paylaşımlar var. Hər yerdə iki videodan bir ölərək mübariz kimi paylaşıb. Bir de orada son 3 gün paylaşıb. Onu hələ də bilmirik. Onu niyə paylaşıbsa. Mənə çox bağlıydı oğlum. Çox. Əskər yoldaşı deyirdi ki, müharibəyə girirdik. Hər girəndə deyirdi ki, bircə mənə heç nə olmaz. Mən ölümdən qorxmuram da. Amma anam ölər. Anam yaşamaz mənəsi olsa. Həmişə mənə fikirləşirdi. Son sözüm ona. Son sözüm. Bilirsiniz nə istəyirəm mən? Heç kəs bizi unutmasın istəyirəm. Şəhid unutmasın. Çox görürsünüz ikimizi yoldaşımla. Təhdiddir. Darı xurub bizi xatırlasınlar. Yad eləsinlər. Gəlsinlər. Əskər yoldaşlarından çox istəyirəm. Gəlb yad eləsinlər bizi. Gəlb görsünlər. İki əskər yoldaşı gəlb. Niyə qədər bizə? Mən o bizə video atan əskər yoldaşları bəlkə də indi görər mən onlara səslənirəm. Onlar oğlumun yanında olub. Qardaşım bizi xilas edibdir. Mən istəyirəm ki, onlar gəlib bizi görsün. Qardaşım da mənim sənin oğlun xilas edib demişdi. Deyir ki, onlar, o bizi xilas edib. Birimizi çiynində, birimizi qucağında aparıb bizi həkimə çatdırıbdır. Mənim oğlum eləyib bunu. Ona görə istəyirəm ki, gəlib məni görsünlər istəyirəm. Hər kəsə minnətdaram ki, bizim yanımızdasa. Siz də çox sağ olun. Allah razı olsun gəldiyiniz üçün. Çox şad olduq. Çox sağ olun, abone olun. Çox sağ olun. Mən Qəbələrin sakini Şəhid Mustafa Elməddinin atasıyam. Mən oğlum barədə çox şey danışa bilərəm.
həddindən artıq xatirələrindən özünə. Mən özüm 93-94-də Qarabağ uğrunda gedən döyüşlərdə də iştirak olmuşam. Döyüşdən sonra da bəzən oğlum döyüş barədə soruşardı. Necə olur, nətər olur, hansı döyüş bölgələrində olur. Mən özüm də 94-cü il may ayının 14-ü yaralanmışam. Və oğlum bu barədə soruşanda hər dəfə o şəxsən hansısa bir qarşını görüb danışanda bizim torbalarımızda oğlum deyərdi ki narahat onu biz qeyb alırdıq. Həqiqətən ümid etdilər oğlum. Həqiqətən də getdə torpaqlarımızı bütövlüyü uğrunda gedən döyüşlərdə şəhid oldular. Mənim oğlum kimi neçə uşaqlar canlarını fəda elədi torpağı azad olmaq üçün. Özləri cavanlıqlarını fikirləşmədən torpağımızı erməni tapdağı altında olmasın deyə özlərini fəda etdilər bu torpaq üçün. Deyərək, gülərək, qorxu hiss etməyərək qabağa getdilər. Özlərini fəda etdilər bu torpaq üçün, torpağın bütövlüyü üçün, gələcək nəslin azad yaşaması üçün, uşaqların. Mənim oğlum şəxsən Xocalı hadisələrinə baxanda həmişə ağlayırdı. Həmişə ağlayırdı. İnternetdə görürdü, bəzən xatirələrdə görürdü, Xocalı faciələrinə baxırdı, ağlayırdı. Ona görə də mən oğlum deyə bilərəm ki, həqiqətən də vətənpərvər uşaq idi, qorxusu, sürküsü, qabağı getdi, döyüşdü. Allah cəmi şəhidlərimizin yerini cənnət məkan eləsin, məqamlarını uca eləsin. Allah qabaqda hal-hazırda olan bölgələrimizdə əskərlərimizin canı sağ salamat eləsin, düşmən gülləsindən uzaq eləsin. Xatirələr çoxdur, danışmaq üçün çox vaxt lazımdır. Danışa bilmirəm. Ürəyimdə deyilə sözlərim çoxdur danışamam. Çox sağ olun, minnətdarım. Allah razı olsun. Bir sual verim ata. Buyurun. Ata ilə bax oğlun şəhid olur da, yəni Elməddinlə münasibətiniz necə idi? Bir Elməddinlə münasibət çox gözəl idi. Çox gözəl. Bir ata bala kimi necə idi? Ata bala kimi çox gözəl idi. Evdə ata bala kimi idi. Qırağa çıxanda elə bil dost yoldaş kimi idi. Bütün dərdimə deyərdi, sərimə deyərdi. Nəsə fikirlərini deyərdi. Deyərdi ki, həmişə ata, sağlıq olsun, mən gəlim xaricə gedib işləyib maşını alacağım, nə alacağım. Xatirələr çox idi. Amma nəsə də, şimdi qisməti böyle. İnsan belədir ki, uşaq olur, uşağın olur, evladın olur. Xəyallar qurursan, səhər-səhər əziyyət çəkirsən. Şəxsən mən özüm sömət boşaldırdım, kamazlarla un boşaldırdım. Yorğun gəlirdim işdən. Niyə də ataparka gedək, yorun olmağıma baxmayaraq, mən yenə də onlarla parka gedirdim. Amma özüm fakt yorğun idi. 60 tonmu, 70 tonmu gündə sementmi, unmu boşaldıb, uşaqlarımı bir lokma çörək qazanırdım. Mənim uşağım çox əziyyət, əzablı böyüyüb, evlatlarım. Nəinki mənim, tüm şəhid evlatları hamısı. Anasını deyir, hərəsi bir variantda, hərəsi biz əziyyətdən böyüdüb uşağını boya başa çatdırıb, vətənpərvər uşaqlıb. Vətənpərvər uşaqı kasıb ailəyə açılır. Kasıb ailələrin evlatları vətənpərvər olur. Torpağını sevən, ailəsinə qiymət verən. Çox sağ olun. Sağ olun. Var olun ki, qapını biz açdı. Çox sağ olun, xoşdur bizim üçün. Siz də çox sağ olun ki, bizim evlatlarımızı belə işıqlandırırsınız. Hatirədir.
yağar yağır narın narın, büzücülür dağların, o yaşın yarpağlara salanı hatirelere. Menzile ötüren zaman canı yanar yanar yanar.
yarsız olsa, kedersiz, miskilsiz, cefasız olsa, seven sevdiğine vefasız olsa, melekler canını götüren zaman canı yanar. Ben cavaş değilim belasız olsa, kedersiz, niskilsiz, cefasız olsa, seven sevdiğine vefasız olsa, melekler canını götüren zaman canı yanar. İnsan sevdiğini yitiren zaman canı yanar, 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 yanar. Sonuncu menzile götüren zaman canı yanar, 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 yanar. İnsan sevdiğini yitiren zaman canı yanar, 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 yanar. Sonuncu menzile götüren zaman canı yanar, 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 yanar. Bu vaxtsız ayrılık, bu vaxtsız ölüm, seni benden al, aparmazdı kaş. Ne olardı bu zalim, əcəl gelmezdi, elin elimden koparmazdı kaş. Götürüp derdim kederimi de, haçansa geleceğim mezar üstte. Son boyu beyatın haksızlığını, bir gün ben öleceğim mezarın üstte.